Salam əleyküm, hər vaxtınız xeyir olsun. Hər bir salamlayıram. Mərdəkandan Kərimoğlu fasad işlərinin izləyiciləri. Bu da TikTok'dan gələn bir dənə işimiz deyib. Bir dənə zəhmət olmasa buyurun. Yaxınlaşdırıram bizi. Nəmişdiyə son, necəsən? Şubalar təqdim edirəm sizə. Şuba. Nəmişdiyə son. Bir dənə zəhmət olmasa buyurun. Baxın. Şuba vuruldu üstündən karniz. Karnizdən kitab. Hə, əsas budur. Əsas məsələ nədir? Əsas məsələ burada... Her yerde vurguluyoruz ki, bu aval meselelerdi ve bizim canavarlar buradır. Necə sən, amillan var ne yok? Amil canavar da gül, canavar buradır. Deyin. Canavar necə sən? Bak bir tane zahmet olmazsa, baxın. Amil əcdahadır, bir tane zahmet olmazsa, baxın. Deyirdiniz ki, avala necə gedir? Avala necə gedir? Bunu avala gerek vurarsan ki, sonra görürsün de, baxın. Elbəydən soruşun, avala bu necə gedir? Elbəy canavardır. Maşallah. Elbəy işin xeyirli olsun, kardeş. Baxın, avalda bir dənə yani problem yoxdur. Problem odur ki, bir dənə Elbəyin şapkası çox düşüb aşağı, yaxşı görmür.